Dünya halisinin 70% bu infeksiyaya yol xacaq. Bu barədə Rusiya Elmlər Akademiyasının akademiki virolog Vitali Zverev Rusiya 1 kanalında 60 minut verilişində açıqlama verib. O, bu virusun əbədi olaraq bəşəriyyətdə qalacağını dərk etməyə çağırib. Başa düşməlisiniz ki, bu virus insanlara Bu gün üçün yaxud yaya payıza qədər gəlməyib. O uzun illər bəlkə də əbədi olaraq bizimlə qalacaq, deyə o bildirib. Virusoloq müxtəlif hesabatlara görə daha da çox insanın koronavirusa yoloxa biləcəyini ifadə edib. Bununla belə Zverev COVID-19-dan ölüm nisbətinin qriplə müqayisədə daha az olduğunu vurğulayıb və bu adenovirus ilə griplə olduğu kimi yaşayacağımız infeksiyadır deyə o bildirib